Məlum olduğu kimi, təhsil müəssisələrinin işçilərinin azı 80%-nin COVID-19 pasportunun və ya koronavirus əleyhinə immunitet sertifikatının olması tələb edilir. Qafqaz İnfo xəbər verir ki, Baş nazir Əli Əsədovun xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasında fəaliyyət göstərən təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkilinin müvəqqəti qaydalarında etdiyi dəyişikliyə əsasən COVID-19 pasportunun olması tələbi təhsil alanların sayı 200 nəfərdən az olan təhsil müəssisələrinə şamil edilmir. Yəni, şagirdlərin sayı 200 nəfərdən az olan məktəblərdə COVID-19 pasportu istənilməyəcək.